Elsifa Beylikçi dostlar, bildiğimiz kimi her Katal dövrü olduğu kimi bu Katal dövrü de, yani 16 aylık Katal dövründe de şirket yeniliklerle bizleri sevindirir. Ve 16 aylık Katal dövründe hansı biz yeniliklerden yararlanabiliriz? Bak, bunun hakkında hazırladığım video rolikimi sizlere təqdim edirəm. Bunun için Fabeli proqramına daxil oluram ve məhsullar bölmesini seçirəm. Yeni məhsullar bölmesine daxil oluram ve baxıram ki, görüm hansı yenilikler var. Deməli, təqvim, moruq ayıcıqlar, baxın kataloglar, kalendar, 2022-nin axırı, yəni təqvimi, hansı ki biz hələ bu ili qarşılamağımıza, yəni ən azından 2 ay var, amma şirkət bizə artıq bunları təqdim edir. Sonra sütlü şəkərsiz şokolad yeni dizaynda, sonra papaq, mətbəximiz üçün yeni əhval ruhiyyəli, bax belə aksesuarlar, çaşqa, bədən üçün, həm paltarlar üçün, həm tekstil üçün, bax belə aroma spreylər, ləkə çıxarıcı yeni variantda, sonra bizim monitor üçün, dəri üçün, bax belə bir təmizləmə üçün salfetlərimiz var, bax bunlar yeniliklər, yeni dizayndadır. Zima seriyası, möhtəşəm zima kremləri, hər kəsin sevimlisi, sabun, ekonomlu maye sabun, bədən gel duşları, hansı ki bunlar yenil əhval ruhiyyəli, yenil dizaynlıdır. Vanna üçün köpüklər, quru sabunlar, stikerlər, lak, üz üçün tonal krem, deməli serum, neon serumlu yeni nömrəsi, dodaq boyası, pomadası daha doğrusu, tuş, termo, deməli mətbəx əşyaları yenə də, magnet, bildiyimiz kimi pələngili gəlir, sonra dekor gecə lampası, yapışqan oyuncaq ilim pələngi, ev üçün aromatik şamlar, efir yağı, qarışığı, immun sistemi dəstəyi üçün, relax üçün, antistres üçün, enerji üçün və dodaqlar üçün, bax belə palitra dodaq boyası, Yejidnevnik yeni 2022-nin və pomada probniki. Baxın, bu da sizin yeniliklərdən olan xəbərdarlığınız. Məni izləməyə davam. Əgər bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın.